Mehmanxanaların ulduz kateqoriyaları üzrə qiymətləndirilməsi zamanı zəruri olan tələblər açıqlanıb. Bu, Dövlət Turizm Agentinin kollegiyasının təsdiqlədiyi mehmanxanaların ulduz kateqoriyaları üzrə qiymətləndirmə meyarlarında öz əksini tapıb. Mehmanxanaların ulduz kateqoriyaları üzrə qiymətləndirilməsi zamanı nələr əsas götürüləcək? Əməkdaşımız Loğman Avaz məlumat verəcək. Buyur Loğman, sənə eşidirik. Salam buraya, hər vaxtın xeyri olsun. Bəli, sənin də qeyd etdiyin kimi ölkəmizdə hər gün turizm potensialının inkişaf etdiyini görürük. Xaricdən ölkəmizə gələn turist sayında hər il statistikalarda artım müşahidə olunur və elə bununla bağlı ki, təbii ki, bu sahənin təkmilləşdirilməsi üçün yeni addımlar atılmalı idi. Bəli, gözlənilən addımlardan biri idi, hansı ki, otellərin ulduz meyarlarının müəyyənləşdirilməsi, yəni bu qiymətləndirmələrin aparılması və bu həm də bir qədər təkmilləşdirilmədir bu sahədə deyə bilər. Elə bununla bağlı tam olaraq meyarlar necə ölçülür, hansı meyarlar var? Bütün bu barədə ətraflı məlumatı istər deyilə Dövlət Turizm Agentliyinin şöbə müdürü Məhəmməd Muradovdan öyrənək. Məhəmməd bəy, xoş gördük sizi. İstər deyil, daha ətraflı məlumatı sizdən öyrənək. İlk öncə müsahibəyə görə təşəkkür edirəm. Çünki bizim üçün əlavə bir imkandır ki, ictimaiyyəti yeni çıxan qaydalar haqqında məlumatlandıraq. Ehtiyac nədən yaranmışdır? Belə ki, 2021-ci ildə turizm haqqında yeni qanun qəbul olundu və qanunun tələblərindən biri oydu ki, mehmanxanalar fəaliyyətə başladıqdan 6 ay sonra onlar ulduz kateqoriyası əldə etməli idilər. Bu ulduz kateqoriyaları, sual olunur ki, hansı meyarlar əsasında müəyyən olunmalı idi? Cənab Prezidentin müvafiq fərmanları ilə Milli Turizm Orqanı, yəni Dövlət Turizm Agentliyi, ulduz kateqoriyası ilə bağlı minimal meyarları müəyyən etməli idi. Hal-hazırda bu meyarlar Dövlət Turizm Agentliyindən tərəfindən müəyyən edilmişdir və artıq uyğunluğu qiymətləndirilən qurumlar tərəfindən, o cümlədən Azərbaycan Turizm Bürosu tərəfindən ulduz sertifikasiyası həyata keçirilərkən bu meyarlar əsas götürüləcəkdir. Meyarlar könüllü və məcburi olaraq iki yerə tələblərə bölünür. Əsasən tələblər mehmanxana fəaliyyətində sanitariya, gigiyena, ümumi təəssürat, işçi heyəti, eyni zamanda mehmanxananın bölmələri üzrə müxtəlif keyfiyyət meyarlarına nəzərdə tuturur və bu tələbləri yerinə yetirən otellər müvafiq qaydada 1 ulduz, 2 ulduz, 3 ulduz, 4 ulduz və 5 ulduz kateqoriyaları əldə etmiş olacaqlar. Bizim ümumiyyətlə turizm sənayesinə, xüsusilə mehmanxana yerləşmə sənayesinə tövsiyəmiz odur ki, açıq mənbədə yerləşmiş, belə ki, e-qanun az portalında yerləşdirilmiş bu qaydalarla tanış olsunlar, oxusunlar. Eyni zamanda həmin qaydaları nəzərdən keçirdikdən sonra özlərini qiymətləndirsinlər. Təxmini müvafiq akreditasiya strukturu gəlmədən özləri öz ulduzlarının hansı səviyyədə olduqlarını müəyyən etsinlər, boşluqları varsa onları düzəltsinlər. Daha sonra isə hal-hazırda Azərbaycan Turizm Bürosuna müraciət etsinlər ki, ulduz kateqoriyası əldə etsinlər. Ulduz kateqoriyaları əldə edəndən sonra da müvafiq məlumatları turizm reyestrinə yerləşdirməklə həm ictimai... Təşəkkür edirik ətraflı məlumat üçün, Məhəmməd bəy. Bəli, əslində burada sahibkarlara da bir çağırış var idi. Belə ki, sahibkarlar təbii ki, öz mehmanxanalarının mövcud vəziyyətini əslində qanuna tanış olaraq dəyərləndirə bilərlər və bununla bağlı da daha sonrasında Dövlət Turizm Agentliyinə müraciət ünvanlaya bilərlər. Hələli isə bu saata çatdıracaq mən son məlumat bunlardan ibarət idi, Röya. Loğman, minnətdarıq sənə ətraflı məlumatların üçün. Qeyd edək ki, bizimlə canlı bağlantıda əməkdaşımız Loğman Avaz idi.